مِنَ النَّاسِ مَنْ يَشْرِ نَفْسَهُ اِبْتِغَاءَ مَرْضَاتِ اللّٰهِ. Deyir, insanlardan eləsi var ki, öz canlarını satırlar Allah'ın razılığı için. Kimin haqqındadır bu ayə bilirsiniz? Hazreti Ali Aleyhisselam'ın. Nə mövzudadır bu ayə? Hazreti Ali Aleyhisselam Peygamberin yerində uzanır. Gece Leylətül Məbid. Gəlirlər öldürməyə Peygamberi. Könüllü olarak Hazreti Ali Aleyhisselam Hazreti Peygamberin yerində uzanır. Və bu ayə nazır olur ki, canını satır Allah. Satmaqda nə var mənfəət? Öyledir. Ticaret. Ali Aleyhisselam'dan daha çox aşık kim ola bilər? Allah onun can verməyini bir ticaret adlandırır. Heç bir yerdə Quranda görməzsiniz ki, mənfəət və mənfəət istəmək pis olsun. Bir dənə ayə olsa gətirin mənə. Bir şey nəyi pis deyir? Deyir, mənfəətin azını istəmə. Nə sual verir? Deyir, əradıytum bil hayati dünya, dünyaya mı razı oldunuz? Yəni, sən bu qədər bəsindir. Sən bu qədərə bəs, sənə kifayətdir ki, 5-10 dənə dünyavi mənafiləri qoymuşsan, bütün ömrü buna sərf edirsən, buna deyir ki, ayıbdır, bu sənə yaraşmır. Get mənfəətin dalıca, amma mənfəətin maksimumunu dalıca get. Hamısının dalıca get.